istərsən, yoxsa evimiz xaraba qalır. Harada olsam da, necə olsa da, həmişə sizin yanınızdayım. Atam sizə əmanət. Kişi qocalıb, ondan da rahatım. Kaş belə olmazdı, Cəfər. Kaş sən də bizə ilə gələ bilərdin. Eğer ne vaxtsa ürəyi qırmışamsın, məni bağışla. Sən mənə vaxt incittin ki, sən mənə bağışla. Bizə sənin heç nəyin lazım deyil. Mən bu evdə qala bilmərəm, bu ev mənə Cəfərsiz cəhənnəmdir. Elvinə deyin ki, tərsi eləməsin. Xahiş edirəm, Nigaran onunla. Gəlsin evə, yanıma, uşaqlarla qaynayıb qarışsın. Özüm hər şeyi həll eləyəcəm, nə olar? Ola bilməz. Mən onların yerini dar eləyirəm. Həyatlarında artıq, heç yatlarına da soğanırlar. Əgər belə olacaqdırsa, mən niyə dünyaya gətirirdim? Yayımın baş sponsorları Ege Hospital, Lazer Servis, Qədim Qala Nəşriyyatı, sponsor BİMED. Bu şəhərdə kimsə yoxdur. 9 avqust 23:15-də Xəzərdə.